Mənim səndən uzaqlarda yamandı halım necəsən? Gözləri sərxoş edən yazın baharım necəsən? Köndümü bihuş edən gülüşlərinə qurban olum. Bir həzin musiqisən, kamanın tarım necəsən? Necəsən uzaqlarda yollarını gözlədiyim. Gecələr ağlayaraq gülüşlərini özlədiyim. Sən danış dinliyərəm, de görüm axı mən nə deyim. Küsməyi ölümə aparan bir qatarım necəsən? Dəyişib gülüşlərin, baxmır eyni o gözlərin. Mən həmin oğlanam ki, bezmədən səni gözlədim. Sənin heç xəbərin olmadan yollarını izlədim. Əllərimizi ayrı salan vəfasız yarım necəsən? O qədər darıxmışam ki, desəm də bəs etməyir. Sevdiyim yatıbdı qəlbimdə, susun səs etməyir. Ağlım gedir özündən, amma ki o getməyir. Şirin dilinə qurban olum, pətəyim barım necəsən?